Bu ildən etibarən soyuducan barlarda tətbiq olunacaq Smart Fresh Protaps preparatı ilə fermerlərin hər il üzləşdiyi problem həllini tapacaq. Smart Fresh texnologiyası tətbiq olunan meyvə həm depoda, həm də satışa çıxarıldığı zaman dadını, keyfiyyətini, hətta çəkisini uzun müddət qoruyor. Smart Fresh tətbiq edilməyən meyvələr Smart Fresh tətbiq edilməyən meyvəni soyuducan barlarda 4 aya yaxın saxlama mümkündür. Bundan sonra sahibkar məhsulu tez bir zamanda bazara çıxarmaq məcburiyyətində qalır. Çünki meyvə keyfiyyətini itirir. Lakin Smart Fresh tətbiq olunan meyvəni soyuducuda 8-10 ay saxlama mümkündür. Bu məhsulu bazarda 3 həftə saxlama olur. Həm də dadını, çəkisini, keyfiyyətini itirmədən. Smart Fresh Protaps məhsulunun soyuducan barlarda tətbiqi Azərbaycanda bir ilkdir. Agrofresh firmasının ölkəmizdəki rəsmi distribyutoru EMA şirkəti preparatın Azərbaycanda tətbiqinə xaçmazdan start verib. Həssasiyyəti yüksək elmalarda daha çox riskli meyvələrdən sayılan Grand Smith alma növü soyuducan barlarda tez xarab olur. Amma Smart Fresh Protaps-dan istifadə etdiyimizdə meyvədə heç bir dəyişiklik olmur və alma 10 ay sonra belə ağacdan dərildiyi kimi keyfiyyətli saf qalır. Amerika Birləşmiş Ştatlarının texnologiyasına uyğun hazırlanan Smart Fresh keyfiyyət sistemi 20 ilə yaxındır ki, dünyanın bir çox ölkəsində uğurla tətbiq olunur. Azərbaycanda ilk dəfə Xaçmazda tətbiq olunan preparatdan bütün sahibkarlar faydalana bilər. Rahim Qafarlı, Elmar Əbülfətoğlu, Yusif Məmmədov, Xaçmaz.